bu enerjidə məşğul olanda insanın duru görüsü, duru duyusu, duru eşitmə, hər şey yəni açılır o insanda. Artıq biz görürük ki, insan həqiqətən də çox möcüzəvi, fiziki bədəndən ibarət deyilmiş insan. Həqiqətən də insanlar meridianlərdən, çakralardan, enerji kanallarından, bütün belə hər şey yəni fiziki cisimimiz yəni çox balaca bir görünüşdür. Fiziki cisim heç nədir yəni. O qədər ruhsal proseslər, eterik varlıqlar, psixik saldırılar insanlarda baş verə bilər ki, ən dərin təmizləmələri, ən çətin təmizləmələri bəli, mən təmizləyirəm yəni Allahın izni ilə. Auramız var. O təmiz olanda yəni bizim alfamız, omega, bütün birləşmiş çakralarımız, 7 efir bədənlərimiz və bizim taç çakranı tutmuş köç çakramıza qədər yəni tam balanslı olanda artıq siz yəni iraq olsun. Pasientlərimə deyirəm siz gələndə bura yəni onları artıq biz təmizləyiriksə, açırıqsa qətiyyən pis bir şey deməyin. İraq olsun. Həmin vaxtı o desə ki mən məsələn iraq olsun, insult olmaq istəyirəm, iflis iraq olsun, o şey seçəcəkdir. İnanın ki o belə baş verə bilər. Yəni iptal eləyək onu. Ancaq ki yəni bu magnetik alan geniş olandan sonra, təmiz olandan sonra yəni artıq enerji kanalları çox gözəl çalışır. Burada bizim kundalini bölgəmiz var. Enerji atlas bölgəsindən olan quyruq soxumunda olan yerlər var ki, orada enerji axını çox gözəl yəni axın eləyəndə yəni o super bir şeydir. Bizim kanallarımız, bu enerji kanallarımız tıxal olandan sonra siz nə desəz olmuyor. Yəni desəz pullar mənə ixtişamla gəlir, bolluq gəlir. Qorxasınız ki, ay qorxuram bu şey olacaq, olmayacaq. Yox, amma sizdə o açılımlar varsa, birdən özünüz bilmədən elə bir gözəl bir ilahi bir iş görmüsünüz. Məsələn, o qədər gözəl bir şey, o bir enerji kanalına təsir edibdir, o açılıbdır, öz-özünə açılıbdır. Artıq sizin çəkim hesabınız güclü olur.